Salam əziz izləyicilər. Bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşacağım. Uğur mənə müraciət edəndə hər iki gözündə yüksək dərəcəli miopiyadan əziyyət çəkildi. Bir həftə öncə ekzema lazer əməliyyatı icra etdim. Hal-hazırda %100 görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacağım. Salam, mən Uğur. Uzun müddətdir uzaq görmə problemi ilə üzləşmişdim. Bir müddət sonra Gülşah xanımın Instagram səhifəsini tapdım, müraciət elədim və əməliyyat olundum. İndi hal-hazırda yüksək keyfiyyətdə görürəm. Yaxşıdır. Sizə də tövsiyə olunur.